Salam, bugün sizə uğurlu jurnalist olmağın sirlərini açıqlayacağım. İlk növbədə insanların arasında sorğu keçirmək üçün maraqlı bir sual tapın. Sualımız isə belədir, bazlıq deyəndə ilk olaraq ağlınıza nə gəlir? Baz deyəndə pis şeylər gəlirdi adamın. Привет, Андрей. Привет, Андрей. O kişilərə aiddir, qadın, mənə gəlir. Sonra isə insanları çətin vəziyyətə salmaq üçün əlavə suallar verin. Onda belə fikirləşiniz ki, bazlıq ancaq kişilər edir. Hə. Kimlərdən edir, nəyindən edir? Qadınlarla. Onda qadın da edir, belə çıxır. Düzdür? Hı. Bəs siz necə? Yox, mən eləmirəm. Və sonda insanlar sizi qınasa, niyə belə deyirsiniz? Axı, baz sözü nəyinsə həvəsində olmaq mənasını daşıyır, deyərək cavab verin. Heç olmasa, Çirgiz Mustafayevin ruhundan utan. Özbə jurnalist demə! Tan olsun sənə, gəl girin, gəl!